kanalımıza müraciət edən ana bildirir ki, oğlu iflic xəstəliyindən əziyyət çəkir. Bundan öncəki müraciətində müəyyən məbləğ yığılaraq müalicəsi sürətli şəkildə aparılıb və buna görə də ayaqlarında və onurğasında olan əyriliklər qismən düzəlib. Özü otura və qalxa bilir, lakin 10 gündür əllərindəki məbləğ bitdiyindən müalicəsi dayanıb. Ana bildirir ki, hər keçən gün onun oğlunun yerimə şansı bir az da azalır. Oğlum Ramil iflic xəstəliyindən əziyyət çəkir. Sizin kanalınızda bir il yarım əvvəl bizim reportajımız olmuşdu. Çox sağ olsunlar, dəyərli insanlar. Bir kurs, kursun bununla, yəni kömək elədilər, bir kursun pulu yığıldı. Müalicə elədik. Bir o, həmin müalicədən sonra 9 ay elə oldu, evdə problemlər oldu, biz müalicə götürə bilmədik. Uşağın ayaqları tamamilə əyildi, beli əyildi. Sentyabr ayının əvvəllərindən etibarən çox güclü müalicələrə başladıq. 10 gündür ki, müalicələrimiz yarımçıq qalıb. Bu sentyabrdan indiyə qədər çox şükürlər olsun ki, oğlunun ayaqları tamamilə əyrisi təmiz düzəlib, onurğası təmiz düzəlib. Demək olar ki, belə kipergenizlər çox olsa da, tam sərbəst özü oturur. Yəni, bu sentyabrdan indiyə kimi olan nəticələrimizdir. İman edən müəllim, yəni reabilitolog özü deyir ki, əgər ardıcıl olaraq fasilə vermədən bir il, yəni bu uşağa idman olunarsa, əlindən tutanda addım atmaq yəni şansı var bir ilə. Ona görə də biz hər evdə qaldığımız gün bizim əleyhimizə işləyir. Yəni hər bir günümüz, iki gün evdə qaldı, artıq gerilməyir uşaq. Buna görə də bizdə idman gərək ardıcıl olaraq fasiləsiz davam eləsin. Buna görə də bizim imkanımız çatmır, eləyə bilmirik. İdmanın bir saati 25 manatdır, logopedin bir saati 20 manatdır. Yəni, bunlar ikisi ardıcıl olaraq olmalıdır. Sizlərdən kömək istəyirəm. Geç olmasa 20-ci günün gərək pulu yığılsın ki, biz tədə yenidən müalicəyə başlayaq. Gerisi Allah kərimdir. Ardıcıl yaşı çoxalır, 11 yaşı ucu tamam oldu, yaxşı artdıqca şansı azalır. Yəni bu uşağa bütün hansı həkimdə olmuşuq, eyniyyə kimi hamı ümid verir ki, uşağın gəzmə şansı var. Amma yaşı çoxaldıqca şansı azalır. Ona görə də bizim evdə oturduğumuz hər bir gün bizim əleyhimizə işləyir. Yəni deyə bilərsiniz, dövlət xəstəxanalarında. Dövlət xəstəxanaları, bərpa mərkəzləri çoxdur, çox gözəl də şəraitləri var, aparaturalar var. Amma bizi qane eləyən mütəxəssis yoxdur. Yəni, indi apardığımız reabilitolog bizi tam qane eləyir. Bu neçə ildir ilk dəfə idi ki, biz bu cür idman götürürük. Yəni, bu ay yarıma bu cür dəyişikliklər olmuşlardır. Amma halbuki 11 ildir biz dövlət xəstəxanalarına gedib bu efekti almamışdıq. Dövlət xəstəxanalarında şərait var, amma güclü reabilitologlar yoxdur, mütəxəssislər yoxdur. Həm də ki, dövlət xəstəxanalarına gedirik, növbəyə dururuq, ən tez çağıran 4 aya çağırır, gec çağıran 6 aya. 6 aydan bir, 4 aydan bir 10 gün müalicə elə, sonra get 4 ay, 6 ay evdə otur, yəni bu bizim üçün heç nədir, eləməmiş kimi bir şeydir. Yəni biz 10 gündən heç nə əldə edə bilmirik. Bu uşağa ardıcıl olaraq bir gün belə, yəni, fasilə verilmədən idman olunmalıdır. Amma dövlət xəstəxanaları bununla bizi təmin eləmir. O, kanalımız vasitəsilə xeyriyyətçilərə və imkanlı şəxslərə səslənir. Onun da övladını yeriyə bilməsi üçün insanlardan kömək gözləyir. Sizlərdən xahiş edirəm, yardım istəyirəm, baxanlardan, xeyriyyətçilərdən ki, bu uşağı bir tərəfə çıxardaq, ayağa durmasına dəstək olun, kömək olun, mənim oğlum da dursun, gəlsin, danışsın.